Alqış edib əl çalmaq olarmı? Əl çalmaq qadınlara olar. Əl çalmaq kişilərə, əl çalmaq necə alimlər deyir ki, əl çalmaq qadınlara aiddir, kişilərə aid deyildir. Necə ki, bu hədisdə, məşhur hədisdə eşitmişsiniz, qeyd olunur. Namazda imam səhv edəndə qadınlar əl çalır, lakin kişilər nə deyir? Təsbih, subhanallah. Və bu hədisdən çıxardıblar ki, alimlər, yəni Allah təbarəkə və təala əgər namazda, yəni ibadət vaxtı, o səhvi düzəldən vaxtı, o zərurət halı kişilərə əl çalmağa icazə vermədirsə, qadınlara verilsə, və bu o deməkdir ki, kişilərə əl çalmaq olmaz, əl çalmaq qadınlara aiddir. Həmçinin bəzi alimlər deyiblər ki, bu qadınlara, yəni kişiyə əl çalmaq nəyə görə olmaz? Qadınlara və həmçinin kafirlərə oxşamaqdır. Məsələn, bunu Şeyx Fovzan Rahimullah və digər alimlər deyir. Hətta Şeyx Fovzan Rahimullah buyurur ki, kişi əl çalmaz. Yəni, kişiyə əl çalmaq olmaz, kişi əl çalmaz deyir. Aydındır, yəni bu qadın xüsusiyyətidir. Və həmçinin bu ayəni, səhv edirəmsə, Ənfal surəsində qeyd olunan ayəni buyurur ki, Allah təbarək və təala buyurur, وَمَا كَانَ صَلَاتُهُمْ عِنْدَ الْبَيْتِ إِلَّا مُكَاءً وَتَصْدِيًا وَتَصْدِيَ burada həmin bu təsfiqdir, əl çalmaq. Lakin bəzi alimlər, Allahu ələm, yəni, deyirlər ki, o xas namaza aiddir, bu hədisdə gələn qadın xüsusiləşir. Yəni, xülasə, yəni, bəzi alimlər icazə verir, xüsusən də deyiblər ki, əgər səbəb varsa, kişi əl çala bilər, heç bir problem yoxdur. Yəni, əsil, yəni, buna mani olan şəriətdə nas yoxdur. Hətta bu ayəndə var, وَمَا كَانَ صَلَاتُهُمْ عِنْدَ الْبَيْتِ إِلَّا مُكَاءً وَتَصْدِيَ Bu ayə deyir, ona dəlalət eləmir ki, əl çalmaq olmaz. Yəni, bu ikinci tərəf alimlərin sözüdür ki, yəni, bu ayə dəlil deyil ona. Həmçin, hədis də dəlil deyil. Çünki hədisdə mütləq şəkildə əl çalmaq qadağan olunmuyub. Lakin, yəni, bəzi alimlər deyir ki, əgər zərurət varsa, zərurət daha doğrusu səbəb varsa, kişi əl çala bilər, heç bir mani yoxdur. Lakin, Allahu ələm, yəni, dəlilləri baxandan sonra, yəni, alimlərin fətvalarına və onların verdiyi cavablara nəzər salandan sonra, yəni, belə nəticəyə gələrəm ki, yəni, daha raci və daha əqva, üstün rəy, bunu görürəm ki, əl çalmaq qadın üçündür, kişi əl çalmasın. Bu, yaxşı əlamət deyil, Allahu ələm.